Adım Azaddır, 25 yaşım var, trans kişiyəm. 4 il bundan əvvəl təhlükəsizliklə bağlı ölkədən çıxış eləmişdim, amma indi bu il qayıtmalı oldum. Yenə Bakıdayam, veganam, işsizəm, evsizəm. Türk hökuməti deport elədi, çünki orada qalmaq üçün tutarlı səbəblərim yox idi. Həm də oradakı aktivist həyatım, aksiyalarda iştirakim falan da məncə buna təsir eləmişdi. Deport edildim 5 il müddətində, həm də cəzaya tabi tutuldum. Ailə ilə bağlı problemlər yaşamışdıq 4 il bundan əvvəl. Kimliyim bir qohumum tərəfindən ifşalanmışdı. Sonra mən evdə baskılar başladı, mən evdən çıxmalı oldum. Ondan sonra ailəm polisə itkin şəxs kimi müraciət elədi. Mən ərizə vermək üçün polis şöbəsinə dəvət olundum, ərizəmi verdim. Amma sonra polis ailəmlə işbirliyi eləyib, məni zorla evə ailəmə təhvil verdi. Halbuki 19 yaşım var idi, onda səhvləməmiz. Ailəmlə polisin işbirliyi nəticəsində mən ev həbsinə tutulmuşdum. Bir il ev həbsindən sonra mən Türkiyəyə qaçmağa nail oldum. 4 ildə Türkiyədə həyatda qalmağa çalışırdım. Sosial mediadan Azərbaycanda olan problemlərlə maraqlanırdım, amma tam olaraq içində deyildim təbii ki. Orada yaşayırdım və oranın problemlərinə başım qarışmışdı. Bura qayıdandan sonra gördüm, çox dəyişiklik hiss elədim, amma sırf trans kişi, trans maskulin görünməzliyini çox hiss elədim, məsələn, buradakı aktivizmin içində də. Ən azından burada az da, kiçik də olsa bir icmanın olduğunu, bir təşkilatlanmanın olduğunu, mübarizənin olduğunu gördüm. Bu, əlbəttə, insana güc verir. Bəlkə həmişə Bakıya qayıtmağı hərdən düşünürdüm. Amma həm ailə ilə bağlı, təhlükəsi ilə bağlı, həm də oradakı təşkilatlanmanın, oradakı aktivizmin də məni həyatda saxladığını bilirdim. Ondan da uzaqlaşmaq istəmirdim. Burada biraz tək qalacağımı düşünürdüm, bu da məni çəkindirirdi. Amma bura gələndən sonra, buradakı o mühiti görəndən sonra artıq mən fikirləşməyə başladım ki, burada da necəsə yoldaş tapa bilərəm, mübarizə aparmağa insanlar tapa bilərəm, burada da bəlkə də həyatda qala bilərəm. Bura gələndən sonra bacardığım qədər tədbirlərdə, seminarlarda, təlimlərə iştirak eləməyə, aktiv olmağa çalışdım. Amma məsələn, mübarizədən danışanda, düşmənimizdən danışanda, patriarxiyadan danışanda, məsələn, həmişə kişilərin bizə vurduğu ziyandan danışılanda ki, çox haqlı ifadələrdir təbii ki. Amma məsələn, orada ümumən kişi demək, trans kişiləri də daxil edir və burada görürük ki, insanlar trans kişilərin əslində varlığından da xəbərsizdir. Ya da xəbəri var, amma bu barədə danışmaq istəmir. Ən azından bizə düşmən olan, fobiya edən, fobik insanların da var, bilirik. Onlar bir qırağa, ən azından bizim üçün nəsə eləməyə, icma üçün nəsə eləməyə çalışan insanlardan mən gözləyirəm ki, onlar daha diqqətli olsunlar sözlərini, cümlələrini seçərkən. Məsələn, siz kişi demək o qədər də çətin deyil, amma siz kişilər patriarxatdır deyəndə artıq trans kişilərə aid etməmiş oluruq və bu, trans kişilər üçün, trans maskulinlər üçün çox vacibdir. Çünki hər dəfə mən kişilər pisdir, kişilər pisdir deyiləndə bilirəm kişiyəm və bilirəm ki, mən onların nəzərdə tutduğu kişi mən deyiləm, amma onlar məsələn diqqət göstərə biləcəyi halda göstərmir. Bu da görünməzliyə gətirib çıxardır. Hansı ki, biz bunu təkcə həmin icmalarda yox, sonra küçəyə çıxanda da dövlətlə də həmişə bu görünməzliyin yaratdığı problemlərlə qarşılaşırıq və tək mübarizə aparmalı oluruq. İnsanlar, məsələn, trans deyəndə ağlına trans qadın gətirə bilir. Təkcə tranzisiya barəsində az olsa məlumatı varsa da, ancaq transfeminin tranzisiyadan xəbəri var. Məsələn, mən insanlara transam deyəndə mən kamuflaj ola bilirəm. Hazırda cisgender görsənirəm çox insanın gözündə, amma yenə də mən transam deyəndə onlar elə fikirləşirlər ki, mən trans qadınam. Ya da açıqlayandan sonra da insanlar
o qədər eşitməyiblər, o qədər görünməzlik, o qədər böyükdür və qəlizdir ki ölkəmizdə. Yəni açıqlayandan sonra belə insanlar növbəti cümləni qura bilmir artıq. Orada dayanırlar. Ölkəmizdə trans qadın, trans kişi, trans non-binary fərqi yoxdur. Tranzisiya fikirləşən transların heç biri hormon preparatlarına birbaşa çıxışı yoxdur. Varsa da çox çətindir və çox bahadır. Ki bu bahalılıq da xüsusilə translara çox təsir eləyir, çünki iş də tapa bilmirik. Əslində hamısı bir-birindən bağlıdır, amma hamısından mübarizə aparmaq üçün birinci bu görünürlüyü təmin eləmək lazımdır, təmsilçiliyi təmin eləmək lazımdır. Burada təkcə trans kişilərə, trans maskulinlərə məsuliyyət düşməməlidir ki, onlar çıxsınlar kameranın qarşısında, mediada, küçədə mən transam, trans kişiyəm, varam desin. Mən varam deməsəm belə, mən var idim, mən birdən ortaya, bu dəqiqə ortaya çıxmadım. Mən 24 ildir varam, Azərbaycanlıyam, transam, trans kişiyəm. Əminəm ki, mənim kimi yəni, çox insan var, yəni, bunu heç kim dana bilməz, amma heç kim oturub fikirləşib, onlar da var, onlara da inklüziv yanaşaq dərdi heç kimdə yoxdur. Əsas problem budur. Danışın. İki mikrofon burada çox boğmuşum. Trans kişidən xəbəri yoxdur insanların varsa belə ilk verdiyi məlumat, məsələn, mən trans kişiyəm deyəndən sonra trans kişi fərqindəliyi olan insanların belə ilk qurduğu cümlə olur ki, amma bizdə trans kişilərin çoxu toksik maskulindir. Yəni, bu kriminallaşdırma təbii ki, çox qorxuludur və olmamalıdır. Çünki insanlara bunun, bu toksik maskulinliyin səbəbi, təsiri, bu siz kişinin toksik maskulinliyi ilə trans kişinin toksik maskulinliyini eyniləşdirmək problemi çox problematikdir məncə. Çünki biz onsuz da hər gün kişiliyimizi sübut eləmək məcburiyyətində qalırıq. İstər icmada, istər sosial həyatımızda, istər dövlət qarşısında. Və bu kişiliyi sübut eləməyə çalışarkən, bir yandan həyatda qalmağa çalışarkən, bir yandan işsizliklə mübarizə aparmaq, bir yandan yüzlərlə dərdin arasında bir də bizə toksik maskulin olma sifarişi verilir. Və bunun məsuliyyəti, toksik maskulinlik nədir? Bir özümüz öyrənməliyik, toksik maskulin olmamaq üçün nə etməliyik, özümüz öyrənməliyik. Bu sifarişi vermək haqqı heç kimə verilməyib. Verilibsə də mən alıram haqqı hamıdan. Yəni, toksik maskulin olmamaq üçün o gender normlarına sığan kişi davranışlarından dırnaq içində ya da görüntüsündən uzaq olmalısan, uzaq olduğumuz halda da bu dəfə kişiliyimiz etibarsızlaşdırılır. Kişiliyimizi sübut eləməyə çalışanda da bu dəfə də toksik maskulin sən çox kişi görsənirsən olur. Yəni, trans kişilər necə yaranmalıdır, nə eləməlidir ki bu insanlara yaransın? Bu sualda heç kim özünə vermir. Bu da problemdir. Mən kamuflaj ola bilirəm bir çox, ən azından sosial həyatımda vəsiqəmi göstərənə qədər bir çox hallarda mənim üçün daha rahat keçir bir çox transa nisbətən. Çünki ən azından o ənənəvi kişi görüntüsünü verə bilirəm insanlara, verirəm ya da. Və trans olduğumu demədən bir yerə qədər kamuflajla həyatda qala bilərəm əslində, amma hüquqi baxımından, bürokratiya falan baxımından dövlət orqanlarında ya da özəl orqanlarda, marketlərdə, kafelərdə falan da vəsiqə tələb oluna bilir bizdən tez-tez. Və vəsiqəni göstərəndə artıq mənim bütün kamuflajımın təsiri ölür və gender kimliyim açıqlanmış olur. Ondan sonra başqa bir sıra problemlər başlayır. İlk reaksiya adətən yenə kriminallaşdırılır. Kriminallaşdırılıram. Hansı ki, insanlar o qədər məlumatsızdır ki, o qədər görünməzliyi var ki, birinci cinayətkar kimi davranırlar ki, bəlkə bu vəsiqə necəsə hüquqi deyil ya da bəlkə başqasının vəsiqə necə olur ki, vəsiqədəki şəkil budur, ad soyad budur məsələn. Necə olur, cinsiyyət xanasında belə yazılıb, amma sən heç elə görsənmirsən filan. Birinci cinayətkar rəftarı görürəm, sonra vəziyyəti açıqlayıram, yenə qani olmurlar çox vaxt, xüsusilə dövlət orqanları.
Bir detal vermək lazım olsa, asan xidmətdə çox problem yaşayıram. Asan xidmətə məcbur olmadıqca getmirəm, məcbur olmadıqca tək getmirəm. Çünki yanımda bir nəfər belə olsa, İskəndər bir dostum gələ bilirsə xahiş eləyirəm. Onun varlığı çox şey asanlaşdırır. Yəni, heç nə deməsə, ağzını açmasa belə asanlaşdırır situasiyanı. Asan xidmət özü başlı-başına böyük bir problemdir. Orada ekranlarda vəsiqələrimizin, şəxsi məlumatlarımızın bütün auditoriyaya paylaşılması problemlidir. Əslində, bütün problemlərimizin kökündə duran bu görünməzliyi, yenə deyirəm, görünməzliyi aradan qaldırmaq lazımdır. Bunun üçün də aid olduğumuz yerlərdə, aid olduğumuz mövzularda təmsilçiliyimizin edilməsidir. Biz varıq, buradayıq, hər yerdəyik. Bizim təhlükəsizliyimizlə bağlı özümüzü açıq-açıq, kimliyimizi açıq elan eləməmək o demək deyil ki, biz yoxuq. Biz varıq və siz də bunu bilirsiniz. Ona görə, yəni, xahiş yox, tələb eləyirik ki, buna görə davranın. Adımızın çəkilməli olduğu yerlərdə, təmsilçiliyi olmalı olduğu yerlərdə bizlə əlaqə saxlamaq o qədər çətin deyil. Bizim adımızı çəkmək o qədər çətin deyil, bizim həssaslıqlarımıza diqqət göstərmək o qədər çətin deyil. Əgər özümüzə tərəfdaş deyiriksə, müttəfiq, trans müttəfiqi deyirsinizsə xüsusilə də bu həssaslıqlara mütləq diqqət göstərmək lazımdır və hamının öz üzərinə düşən bu problemlərlə bağlı öz üzərinə düşən məsuliyyəti yerinə yetirməyə artıq lazımdır. Bir vaxtı çatıb. Artıq vaxtıdır. Yəni, gec də artıq, amma vaxtıdır.